İnsan orqanizmi mürəkkəb bir sistem olduğundan onun düzgün fəaliyyətinə əngəl olacaq xəstəliklərə qarşı elə doğulandan peyvəndlənmə aparılır. Belə ki, peyvənd müəyyən xəstəliyə qarşı orqanizmdə immunitetin artırılmasıdır. Bu məsələdə işin məsuliyyəti valideyn üzərinə düşdüyündən onların peyvəndləməyə xüsusi diqqət və maraq olmalıdır. Elə valideynlər də uşaqların vaxtında peyvənd olunmasının bir çox xeyirli tərəfləri olduğunu bildirirlər. Yaranan fəsadlar odur ki, məsələn, qızılcadır, sonra iflişdir, su çiçəyidir. Bunu elə bir peyvənd vaxtı biraz yüngül keçirirlər. Amma peyvənd olunmamaqda olunmasa çətin keçirərlər də. Peyvəndin xeyri var uşağa. Belə ki, mənim uşağım hələ nasazdır, vurdurmamışam. Ancaq istəyərəm, belə həkimin cəzəsindən olunmuyor. Bəli, yaxşıdır peyvənd, çox yaxşıdır. Məsəl üçün qızılcığa, su çiçəyinə çox yüngül yaxşı keçirir, xəstəlikdir, yüngülü keçirir. Mən vurdurmamışam, ondan sonra məsləhət versə həkim, bəli, vurduracaq. Müxtəlif xəstəliklərin qarşısının alınmasında peyvəndləmənin rolu əvəzsizdir. Tovuzda, o cümlədən də Respublika ərazisində 10 xəstəliyə qarşı peyvənd işləri aparılır. Uşaq doğulduqdan birinci 12 saat ərzində sarılıq əleyhinə hepatit B deyilən peyvənd aparılır. Sonra şu an 4-7 günlüyündə vərəm əleyhinə və polimerit əleyhinə 2 aylığında uşaqlara göğüsürək, difteriya, tetanus və polimerit xəstəliklərindən eyni zamanda HIV mikroplarının törətdiyi xəstəlik deyilən xəstəlikdən qorunmaq üçün 1 yaşında qızılca parotit məxmərə əleyhinə, yaş yarımında yenə göğüsürək, difteriya, tetanus əleyhinə və 6 yaşında difteriya, tetanus, qızılca parotit məxmərə əleyhinə peyvənd aparılır. Pediatr Knyaz Qasımov onu da qeyd etdi ki, bəzən peyvəndləmənin uşaqlara əks təsiri də olur. Həkim bu cür əks təsirlərin orqanizmdən asılı olaraq daimi və müvəqqəti qeydə alındığını dedi. Bildirdi ki, uşaqların peyvəndlənməsini həkimlər təyin etməlidir. Əgər uşaq praktik sağlamdırsa, ona bütün növ peyvəndlərin aparılması göstərişdir. Daimi əks göstərişlər də bütün peyvəndlərə aiddir. Bir qisim peyvəndlərə qarşı müəyyən xəstəliklərdə daimi olaraq insan həyatında peyvənd aparıla bilməz. Bunu həkim tərəfindən müəyyən edilir. Hər kəs övladının sağlam böyüməsini təmin etmək üçün uşağını vaxtında peyvənd etdirməlidir. Buna görə də hər bir valideyn övladının həkim nəzarətində və vaxtında peyvənd olunmasına xüsusi maraq göstərməlidir. Zülfiyə Firudinqızı, Ceyran Ələkbərova, Ramin Quliyev, TTV Tovuz.